Ukrayna ve Rusya arasında gedən müharibə aktiv fazada devam edir. Belə ki, ölkənin cənub ve şərq hissəsində ağır döyüşlər gedir ve Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının yaydığı son məlumata görə son bir ayda həyata keçirilən uğurlu əks əməliyyatlar nəticəsində 9000 kvadrat kilometr ərazi işğaldan azad edilibdir ve bu əməliyyatlar hələ də devam etdirilir. Xüsusilə son günlər Donetsk ve Lugansk vilayətlərində də bu uğurlu əməliyyatların həyata keçirildiyi açıqlanır. Digər bir statistik məlumata görə son sutkada Rusiya Silahlı Qüvvələrinin 240 canlı qüvvəsi məhv edilibdir və bu müddət ərzində son sutkada sözsüz ki, Zaporojye və Odessa şəhərləri raket ateşinə məruz qalıb. Eyni həmçinin İrandan alınan kamikaze dronlar vasitəsilə Odessa hücum edib. Yeri gəlmişkən, bu faktdan sonra Ukrayna Xarici İşlər Naziri çox sərt bir bəyanatla çıxış edib və İranın Ukraynadakı səfirinin akreditasiyası ləğv edilib və səfirliyin şəxsi heyəti tamamilə azaldılıbdır. Digər bir məlumat isə keçirilən Ukraynanın işğalda olan ərazilərdə keçirilən referendumlarına bağlıdır. Rəsmi Kiyev bununla bağlı bir daha bəyanatla çıxış edir ki, bu Rusiya tərəfin şousudur və heç bir hüquqi əsası yoxdur. Hətta Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının yaydığı son məlumatda qeyd edilir ki, vətəndaşlar, Ukrayna vətəndaşları, Rusiya pasportu almış Ukrayna vətəndaşları avtomat lüləyi altında məcbur edilərək səs vermədə iştirak edirlər və bunun yol verilməz olduğunu qeyd edirlər. Onu da qeyd edək ki, bu günləri Ukrayna və Rusiya arasında başlanan müharibənin 7 ayı tamam olub və bu müddət ərzində sözsüz ki, hər iki tərəfdə kifayət qədər itkilər var və yeri gəlmişkən Ukrayna Silahlı Qüvvələrinin son məlumatına görə bu müddət ərzində Ukrayna Silahlı Qüvvələrinin 9000 hərbiçisi həlak olubdur. Emin Hüseynli, Azər Tacıq Süsü müxbiri, məxsus olaraq Real TV üçün.